Pandemiyadan canımız rahatlanan kimi 2 ildən sonra üz tutduq Gürcüstana. Bəli, ənənə boğçası bu mövsümdən etibarən yerli, milli, xarici toy adət ənələri ilə toy büsatla evinizə gələcək. Toy olsun, bayram olsun, həyat firavan olsun. Gəldi çatdıq Tərxan kişinin həyətinə. Gedək görək, orada hansı hazırlıqlar gedir. Bu arada maşının üstünə yazılıb Abdullah, ürək həqiqət. Nəsə sakitçilikdir həyətdə, iş deməzsən ki, toy evidir. Xoş gördük. Niyə belə səssizsiz? Niyə belə sakitçilikdir? Biz də muzikantları gözləyirik, gəlsin. Xoş gördük. Xoş gəldik. Həmcə bu həyətə xeyir işə gələk. Necəsiz? Qızımdır. Hay maşallah, maşallah. Gəlsin yanımıza. Belə sizdə sakit keçir bu saatda toylar? Yox, bizdə bilirsən nətərdir. Nətərdir? Qız evində toya gedəndə, qızın toyuna gedəndə. Toy qarmon gəlir bura, qapıda səhər tezdən çalır, düz qız evinin toyuna gedənə kimi. İndi bizim qız toyu oldu. İndi bugün bizim oğlan toyudur. Bizim toyçular, muzikantçılar qız evində qarşılayacaq bizi. Biz bəylə gedəcəyik qız evinə. Qız evində bizi qarşılayacaqlar, orada çalışıb oynayacağıq. Bəli, bizim kəndin adətidir. Mən biləni, mən əvvəl elə bilirdim ki, yox, bilirdim yox, əslində elə görmüşəm ki, musiqiçilər gəlirlər oğlan evindən, çalırlar, bəyi çıxardırlar. Əvvəllər elə idi, indi belədir. Hə, nənə? Yarıyanlardan otsunlar, yaxşıyıq. Siz bəyimizin ata nənəsisiniz, yoxsa ana nənəsi? Bəyimizin elə nənəsidir. Hə,
Maşallah, Allah can sağlığı versin. Atamın bacısıdır, mamamdır. Hə, bibidir də, sizin bibinizdir. Bibi. Hə, lap yaxşı. Adınız nədir ata? Tərxan. Mən özüm operatoram. Video operator. Toylarda toy çəkirəm. Nəzərli kəndinin bəli, 30 ildir çəkilişlərini siz eləmişsiniz. Siz də anasısınız. Yaxına gələndə nə şu uzaqdırdınız bizdən. Bugün əslində ən çox həyəcan analar da keçirir. Allah xoşbaxt eləsin, nə deyim. Adınız nədir ana? Nana. Nana. Azərbaycanlı deyilsiniz? Azərbaycanlıdır. Azərbaycanlıdır. Elə bu kəndin? Yox, Qardabanidə olur. Bu kəndin adı nədir? Nəzərli. Nəzərli, Qardabanın Nəzərli, Nəzərli kəndi. Xanım Qardabanın özündən. Özündəndir. Qohumunuzdur. Bəli, bəli. Bunun anasında mənim atam bacı qardaşdır. Necədir, fərqlidir sizin kəndin adətləri? Yəni biz yeni bir adətlər görəcəyik sizin sayənizdə. İnşallah. Yaxşı olar. Siz deyəsən təlimat vermişsiniz, məndən başqa heç kəs danışmasın, hə? Yox, danışsınlar. Sualları xanımlara verim, ancaq siz cavab verirsiniz. Kızımdan soruş, kızımdan. Necə? Çox danışan deyə. Hazırlaşacaqsınız hər halda. Hazırıq. Gəlini gətirməyə gedəndə artıq geyinəcəksiniz, hazırlaşacaqsınız. Hə, onda o saat deyil də, deyinən hələ tezdir, hələ tezdir. Sənin adın nədir? Aurora. Neçə yaşın var, Aurora? 13 yaşım var. Hələ balacasan, inşallah sən universitetə girəsən, onun şad xəbərini eşidək. Kimdir? Bəy. Bəy odur, bugünün səbəbkarı. Bəli, bəli. Maşallah, cavandır, siz ata da cavandır. Necə sana bəy? Xoş gəlmişsiniz, yaxşıyam sizin dərsiniz. Yaxşı. Yaxşı belə çox yorğun görünürsən. Heç elə bir bugün sənin toyun deyil, belə həyəcanın da yoxdur. Nə məsələdir? Bəli. Hazırlaşıq toya, inşallah bugün də yaxşı olar. Ürəyimizdə var. Adın nədir? Abdullah. Neçə yaşın var? 22. Nə yaxşı tez evlənirsən. İşin gücün var da. Əlbəttə işin. Qazancın var. Əlbəttə, əlbəttə. Bugün toyda fərqli sənin ifalı görəcəyik. İnşallah, yaxşı var. Sürpriz hazırlamışsan qonaqlar. Bəli, bəli. Skripka ifa eləyəcəksən, hə? Belə amma gedirsən məclislərə ifa eləyəcəksən. Bəli, neçə ildir, 5-6 il toylara çıxıram. Qazanc var. Əlbəttə. Belə ikinci işin də var da sən? Belə ikinci işim də var. Usta ilə işləyirəm. Lap yaxşı, oradan da qazanc var, yəni ata cibinə, puluna baxmırsan. Özün artıq öz ailənin başçısı olacaqsan. Xanımın adı nədir? Həqiqət. Ay, nə gözəl. Ay, bu, xoş gördük. Leyla, xoş gəlmişsən. Xoş gördük. Nə gözəl təsadüf. Eşq olsun sənə, eşq olsun Xəzər TV-yə. Qardaş, xoş gəlirsən. Mən siz Leyla xanımda dəvət edirəm. Sürpriz elədik, mən sizə. Salam, salam. Təbriklər, xoşbəxt olsun bizim balamız. Mənə yaxın ailədir, elə necə deyim, illərcə o dostluq və borcumuzdur burada olmaq. Siz də xoş gəlmişsiniz. Sənətçidir özü də skripka qəşək. Olmuşsunuz bərabər toylarda? Bəli, bəli. Olubdur, Bakıda filərdə də olubdur, həmişə qonaq eləmişəm. Təbriklər, Tərxan xoşbəxt olsun, qoşa qarışsın. Sizdəki belə adət ənələri Azərbaycana kənarda çəkirsiniz, sizə də eşq olsun birinci. Çox sağ olun. İkildi, görmürdüm sizi. Çoxdur, hə, görmürdüm. Xoş gəlmişsiniz. Allah can sağlığı versin. Toyda olacaqsan, ifa eləyəcəksin. Mən ona gəlmişəm də, nə edəyim? Bəs bizə niyə deməmişdiniz? Nəsə bu toyda bir nəsə başqa nəsə ideyaları görəcəm. Nəsə şübhəli danışır. Özə heç kəsə də imkan vermir danışmaq. Elə eləməli ki, qeyri-adi toy olsun. Elə eləməli ki, qeyri-adi yadda qalan toy olsun. İnşallah. Neyə, indi nə təklif edirsiniz? Mən bilmirəm bu nəzərli. İçəridə nə var? Məni bayaqda nə deyirlər? İçəri keç, içəri keç. Görün, nəsə tərəf, bilirəm ki, tərəfəm dostum elə belə qarşılamaz. Gəlin cəhizi də yoxdur ki, girək içəri baxaq. Gəlin cəhizi öz evindədir. Burada yoxdur da. Elə, xoş gəldiniz. Yəni, Tərxan dostumun adında mən deyirəm, xoş gəldiniz. Öz evimdir. Çayımız da gəldi. Siz də, mən Gürcistana borçalıya demirəm, xoş gəlmişsiniz, dəfələrlə çəkiş eləmişik bir də. Yəni, bu borçalıya yaşayan 1 milyona yaxın bu Azərbaycan türklərimiz, bu borcumuzdur gəlib çəkmək. Sağ olun ki, gəlib çəkirsiniz, Xəzər TV-yə eşq olsun, sizlərə eşq olsun, Leyla xanım. Davam edirsən də xeyir işlərə getməyə. Yəni, çağırırlar da, artıq başlamışam işə. Bəli, 1 il yarım çıxmadım, artıq 3-4 ayda çıxıram. Yəni, biz sənin tez-tez qarşılaşa bilərik bundan sonra. Bəli, bəli, bəli. Nəinki Gürcistanda, hətta Rusiyada və başqa yerlərdə. Bəli, bəli, Leyla xanım,
İnşallah. Yol yoldaşlığınız yaxşıdır. Neçə şəhərlərdə olmuşuq. Sən mənim hala bir dostumsan, canımsan, ciyərimsin. Qarşılıqlıdır bu. Can. La can sağ. İnşallah kızımın xeyir işinə yox. İnşallah, inşallah. Allah düzdür. Bu ev təzədir deyəsən. Bəli, bəli. Təzə təmir eləmişsiniz. Bəli, bəli. Niyə bəs verərdiniz bəyinə gəlin burada bir iki gün qalardı? İstəyəsələr qalar, onlarındır da. Onlara hazırlamışıq. Necədir, rahatdır kəndiniz? Super. Bir nömrəli kəndimiz. Çox gözəl belə qonaqpərəst, gözəl belə hər şeyin yerini bilən belə cəmaatımız var. Hamısı Azərbaycanlılar. Bəli, bəli. Burada hamısı yerli xalq. Bütün yaşayan xalq. Gürcülər yoxdur. Yox, burada gürcülər yoxdur. Bu kənddə yoxdur. Borçalı mahalından bura Qarayaz mahalıdır. Bir tərəf baş keçid, Dumanis Polinis. Opşu Borçalı mahalıdır, bura Qarayaz tərəfidir. Yani. Bu kəndi necə tanıyırlar? Bu kəndi nəzərli. Hər bir nazarlı. Kəndi nəzərli, hər bir kəndin hansı bir maraqlı yeri, tarixi bir yeri, maraqlı insanlar olur və yadda qalanda deyir, hardansan filan kəsə, hə, filan kənd filan yeri ilə məşhurdur. Nəzərli kəndi nə ilə məşhurdur? Bax, qıraqdan sən nə işləmişsən? Nazarlı kəndi hamısı çox biznesimendir. Varlı kənddir onda. Bəli, bəli, bəli. Hamın güzəranı yaxşı, bəli, maşallah yaxşı. Olsun, həmişə də elə olsun. Çayımız da içdik. Mən deyirəm ki, vaxt itirməyək, mənə nəsə maraqlı bir şey göstərim, çəkin. Beynimə bir ideya gəlib, yəni ki, biz hələ toy vaxtına gələnə kimi bu dəqiqə qız evində zurna, canlanma, ora qaynayır deyirsən. Kəşfiyyat kimi gedir, yolluyuruq, çəkin, sonra gəlin buradan gidək, işimiz davam edir. Əslində yaxşı olur, yaxşı biz onu təşkil eləyin, biz gedək, baxaq, görək, nə var, nə yox. Kəşfiyyat kimi, sən biz tərəfdənsən də, yolluyuram, gör bir nələr var, gedin bir əl gəzdirin, bir baxın, görün, neynirlər, gecikirlərsə tələsdirin onları. Bəlkə onların boğçasında daha çox adətləri oldu, ölkənlər, ortalığı hamısını bildi. Vallahi elə yaxşıdır, gedin çəkin oranı. Tamam, getdiyim. İndi hiss elədim ki, mən kənddə toydayam. Səsi götürüb bütün kəndi zurnanın səsi. Səhərdən çox sağ olun, çox sağ olun. Əyləşin, əyləşin, mən də oturum yanınızda. Çox sağ olun. Ya bu musiqiçilər səhər saat 6-dan hara getdiniz, oturun da. Hara getdiniz, götürün. Hə. Sana baxırdım mən, ha vaxt, ha vaxt baxıram sana. Zadda televizora deyirəm, bu gələcək gün gələrəm. Gəl bura sən. Deyirəm ki, ya bu musiqiçilər səhər saat 6-dan bütün el obanı, zurnanın, nağaran səsini oyadıb, oynayan oynayıb, yorulan yorulub, yatan yatıb, ona görə sakitçilikdir, yenidə onlar ifa edirlər. Sakitdir, içəri doludur, qurban olum. Ha, oynayan görmədim ki, mən bu. Sadəcə çıxacaqlar. Adınız nədir, nənə? Mənim adım Zeynfirə xanım. Sizin? Gülarə. Sizin? Mahnura. Mahnura, sizdə maraqlı da adlar. Oynamışsınız bugün? Gəlin, oynamışsınız. Həqs eləmişsiniz. Oynamaq vaxtı, bunu da oynayaq. Thank you.
Oturaq, oturaq, biraz söhbət eləyək sizlə. Bu Nəzərli kəndini bir tanıdım bizə. Burada Nəzərli kəndidir. Hoş gəlirsiniz, ay var. Hə? Nəzərli. Qız evimiz də Nəzərli kəndindən. Bəli. Tanıdın da mənə bu kəndi. Nəzərli. Fürsətdir sizə, kəndinizi reklam eləyin. Qoy bütün Azərbaycan bilsin ki, belə bir kənd var, amma necə kənddir. Hə? De, nənə. Özüm olam. Ürəyəm əl vermir, yavaşsın. Siz ona dərindən nəfəs alın, çox yoruldur. Keçək sizə. Söylə qurbanlı, nə deyirsin, nə xəbər alırsın? Nəzərli kəndini bizə tanıdırdın. Yaxşı, belə gözəl, varlı, pullu yaxşı kənd. Xoş gəlibsiniz, həməşə toylarda. Bura mənim qardaşım böyüdü, qardaşımın qızı xoşbəxt olsun, oğlu qız da olsun. Amin. Siz də xoş gəlibsiniz. Sağ olun, siz? Mən də, mənim də qardaşım böyüdü. Nə gətirmişsiniz bibi olaraq? Gəlinə nə hədiyə eləmişsiniz? Nə mərsəl almışam, pay salmış. Kimin qulpundan nə çıxır? Hələ verəcəksiniz nə məri? Eləmişik. Hanı o biri bacılar? Buradadılar hamısı. Qulluqdadılar. Hə, iş görürsünüz. Öz borcunuzu elə verirsiniz. Sağ olsun belə bibilər. Siz bəs? Mən həm bibisiyəm, həm bura dayım öydü, həm burada gəlinəm mən. Qaynımın qızıdır. Hə, bayaq burada nənə var idi, ara getdi bəs. Nə tərəqs eləyib yorulduysa getdi uzanmağa, hə? O xalasıdır. Qızın xalası idi o. Əla, indi nə edirik? Keçək gəlin yanına. Hə, keçin. Qoyun, bir baba ilə də danışam. Xoş gördük. Bəli, xoş gəlmişsiniz, safa gətirirsiniz. Çox sağ olun. Gələn əhlərin qədəməz hər yerə xoşluq gətsin. Gülmək gətsin, oynamaq gətsin, demək gətsin. Allah sizdən də razı olsun. Sağ olun. Yəni, yad eləyib, kimin nəyə gəlirsiniz? Allah canınızdan sağ olun. Sağ olun. Həməsə gülər üzü görəm sizi, mehriban görəm, bir-birinizə zandif-zandif işdən görəm. Çox sağ olun. Sağ olun, xoşbaxt olun. Nəvənizin toyudur. Nəvəmin toyudur, Allah mübarək eləsin. İlk nəvə toyudur, yoxsa bundan qabaq? Yəni ki, daha bu günündən pay olsun. Biləyəm, acıdır mı, şirindir mi, dadlıdır mı, dalsın. Qoy hamıda bu paydan umsun, görsün. Nə gözəl günlərdir ki, nəvən var. Allah can sağlığı versin. Adınız nədir, baba? Yolçu. Yolçu baba. Bəli, yolda anadan olmuşam. Adım da qora yolçu. Nə gözəl. Allah can sağlığı versin. Sağ olun. Biz keçək də içəri, bir gəlinizi görək. Bu qədər təriflədiniz ki, o tərifə layiq gəlinizi görək. Bir tərifə ləxdim görün, mənim yalandan mı deyirəm, yoxsa geçəyəm. Yox, bir gəlinizi də görüm, gəlirəm. Gələn qonaqların ilk də gözü gəlinə verilən xonçalarda olur. Bunlar qız evinin xonçalarda, yoxsa oğlan evi əvvəldən göndərir? Yox, qız evinin indi bunlar şaxıdır. Bax, bu dörd şaxdır. Şax bəzəmə sizə belə olub, masif formada olub. İndi belə, gündə bir motosferində beləsi elədilər. Amma bax, belə bunlar oğlan evindir. İndi bunu satacaqsınız oğlan evinə? İndi gələndə oynadıb qız aparanda, bunlar da doldurub aparacaqlar. Hə, nəmərlərini verib gedəcək. Hə, nəmərlərini veriblər. O şax çıxanda, başqa yerdən şax gələndə nəmərini verirlər, gətiririk, qoruruz. O nəmərini biz vermişik. İndi gələndə oğlanın nəmərini verib düşürəcəklər. Ondan sonra bir az çalıb oynayıb, qızı da ötürəcək, aparacaqlar, xonçalardır. Bəs aşağıdakılar nədir? Bu da hamısı qızın hədiyələrdir. Siz də xoş gəlin. Həməşə belə toy aşağına gəlin. Sağ olun, çox sağ olun. Biz gedə gəlinin yanına. Hoş gördük. Hoş gördük. Nə gözəlsən. Sağ olun. Bəzənmisən artıq? Hə. Hazırsan? Son mərhələləri deyəsən. Hə, siz işinizi görün. Həqiqət. Bəli. Necə yaşın var? 22. Yaşıdsınız. Hə. Necə sevmişsiniz bir-birinizi? Necə bəyəndiniz? Bəyəndik, gördük. İlk görüşdə? Yox. Abdullah sevgisini sənə necə etiraf elədi? Canlı-canlı etiraf elədi. Gəldi, yaxınlaşdı ki, hərqət mən səni sevirəm. Sən də dedin ki, mən də səni. Qızıllar da veriblər sənə. Gətiriblər yoxsa gətirəcəklər? Gətiriblər. Özün bəyənmişsən yoxsa? Bəyənmişəm. Qaynana deyib ki, budur. İstəyirsən, bu da
istəsən də budur, istəməsən də budur. Xeyrə qızılarım, bəyənmişəm. Hanı qızılarım? Qızılarım donumu geyinəndə el taxacaqmadım. Hə, sən düzə hazır gözləyirsən ki, vaxt tamam olsun, hazırlaşırsın. Hə, siz davam edin, siz bizə baxmayın, vaxt itirməyin. Sağ olun. Bir kızınız var elə? İki. Köçürmüşsünüz o kızı? Seni köçürmüşsün, iki uşağı var. Hə, maşallah, Allah saxlasın. Oğlunuz var? Var. Evləndirmişsiniz? Yox, hələ uşaqdır. Hə, ne gözəl, ne gözəl. Necə yeni budalar? Yaxşı. Hamısı yaxşı, o bir kızın budaları, yoxsa bu budaları? Hələ bilmək olmaz bunu, nə bilim. Neçə ildir o birləri ilə qoymuşuz? 11 ildir. 11 ildir, o bir budalarınız var. Bunlarla da yenisiniz. Bunlarla da. Gələndə sizə şərt qoydular mı? Qızınıza bunu örgədin, sonra bizim evdə problem olmasın. Evizə gələndə bir yoxladılar mı? Görək, qızımız iş qızardı yoxsa yox? Yox. Ceyiz alanda oğlan evi şərt qoydu? Yox. Dedi, bu. Yox. Sizdən süt pulu, yol pulu aldılar? Yox. Yəni var sizdə? Yox, bizdə adətənə yoxdur. Kömək məqsədi ilə sizə nəsə verirlər, nə mələ? Yox, oğlan evi. Bütün ağırlıq sizdədir? Toy, məsələn, əhdini verirlər oğlan, bizdə ədət elədir. Oğlan evinə, yoxsa qız toyunun? Qız toyunun əhdini oğlan evi verir. Başqa heç bir köməkləri dəyilmir? Yox, nə ki, olasın. Bax, ev alıblar. Evi var, hə, özünə. Evə cehizi siz verdiniz? Yoxsa özləri aldınız? Özləri alıb hələlik. Yarı-yarı eləmişsiniz. Deyirəm də, nəsə kömək olur da, adət deyil olur da, ki, qız evinə çox ağırlıq düşməlsin. Gözəl. Musiqi də kəsdi, lap yaxşı oldu. Neynirik indi, oğlan evini gözləyirik. Oğlan evi mənə əvvəldən yolladı ki, ged onları tələsdir. Hamısı hazırlaşdılar ki, vaxt itirməyək. Xoş gəlirsiniz siz də bir daha. Niyə bəzənməmsiniz bəsiz? Toya gəlməyəcəksiniz? Gidəcəyiz. Onları yola salacaq, sonra özümüz bəzənib gidəcəyiz dalına. Hə, lap yaxşı, yaxşı. Hamısı gəldi, məclisimiz düzəldi. Hazırsız, hamımız yaraşıqlısız, maşallah. Anamız gözəl, xanım gözəl, atamız da yaraşıqlı. Bəy də ki, öz yerində. Necəsiz? Süper. Həyəla. Hazırıq, hə? Gedirik, gəlin. Bəli, gedirik, gəlinimizi gətirək. Çünki onlar da orada səbirsizliklə gözləyirlər sizi ki, indi gələrlər, bu saat gələrlər. Qoy biraz gözləsinlər. İndi gələrlər, bu saat gələr. Tıp, tıp. Ürək döntüləri bura qədər gəlir, çıxır. Bəli. Ürək sözlərinizi deyiniz oğlunuza. Mən deyərdim ki, valla, neçə ildir bu günü gözləyirdim. Allah oğlumu xoşbəxt eləsin. Həyəcanlanıram biraz. Mən də deyirəm, Allah xoşbəxt eləsin. Mən də Allah xoşbəxt eləsin. Oy, sənə qurban olayım. İnşallah. Qonaqlarınız demək olar ki, gəliblər hamısı, hə? Hamısı sizə yaxın olanlar. Bəli, hamısı bizim ailə dostlarımız yaxın. Kimlərdir, bax, sizə yaxın olan kim var burada, ən yaxın? Hamısı. Kimlərdir, bir təqdim edeyim. Bu da bax, bu saqqallı olan, bax. Hə, kolleqanızdır, o da operatörsüdür. Yox, mənim dostumdur. Bax, o da ona bax, bax, bu yaxın dostumdur. Bax, bunlar kolleqiyamdır, lap zanciyarlardır. Yəni, bunlar sizə o qədər yaxındır ki, siz onları evə dəvət eləmişsiniz ki, bizlə bər Onlar çirvələrimdir. Yaşıl paltarlı xanımlar. Yaşıl paltarlı xanımlar ailə dostumdur. Bax, bu qardaşın yoldaşıdır.
Hoş gelmişsiniz ama niye sakitsiniz? Bir siz de gelin hayır dua edin. Gelin gelin ne diyorsunuz? Fırsatdır. Gelin. Gelin yakınlaşın bir ürək dolusu bir geçen sözler Paşa. Deyin. Bey burada, ana burada. Gel, gel. Ürəyin doludur sənin, qıraqdan görürəm. Hoş gəlmisiniz əvvəla. Həmişə belə xeyir işlərə gəlib çəkəsiniz. Mən böyle Tərxan qardaşın yoldaşını, Tərxanın qayını qızını almışam. Gəlinimdir. Hə. Bunların qudasıyam. Ailəni daha yaxından tanıyam. Bəli. Mən də belə Abdullah balamıza uzun ömür, xoş ailə xoşbəxtliyi arzulayıram. Amin. Nənə siz niyə kənarda qaldınız? Gözünüz aydın olsun Tərxan nənəm. Gəl, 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 gəl. Bilirəm sizə göstəriş verilib əvvəldən ki, bax ha, Allah xoşbəxt eləsindən başqa heç nə deyil. Allah yarayanlardan eləsinlər, xoşbəxt olsunlar. Qoşa qarısınlar. Sağ olun, kəkliklə, kəkliklə. Adınız da qədər xoşuma gəldi. Üzünüzdən də nur yağır, maşallah olsun. Buyurun, siz de danışın. Əvvəla, salamu aleyküm, xoş gəlsiniz. Həməşə belə toya gələsiniz bizim kəndə, evimizə, cüstamıza. Mən də Tərxan mənim dostumdur, ən yaxın. Elə də həm quda tərəfdən, həm dostumdur, aləv dostu yox. Mən də bu işə xeyh olunu verim, Allah xoşbəxt eləsin, Allah mübarək eləsin. Qadaş olacaq, təbrik edirəm sənə. Əsasən dostlara böyük işlər verilir də bəli, toyda. Bəli. Bölgülər olunur ki, bəli, sən bu işi, sən bu işi, sən bu işi ərkin çatdığın adamlara. Bax, həmin dosta nə iş tapşırmışsınız ki, indi rahat-rahat buna Allah'a dayanır. Allah'a and olsun, Allah dostların canını sağsın. Mənim o toydan xəbərim yoxdur. Hələ bir dəfə gəyib oraya baxmamışam, nə iş görürlər, nə arıflar. İnşallah paravar gedəcəyik, dostlar təşkil edəcəyik. Yəni gözü yumulu güvənirsiniz. Bəli. İnşallah da ki, istədiyiniz kimi eləyəcəklər. Kim? Xoş gəlirsiniz. Həmişə gəlişiniz gözəl günlərə olsun. Biz də sevindik. Mən Tərxanla neçə illərdir ailəvi dostuyuq. Abdullahın da böyük əmsiyəm. Bu skripka sənətinə başlayandan bir növ onu sponsor olmuşuq. Maşallah. Neynirik, hazırıq? Nəsə adət eləyirsiniz burada, yoxsa hər şey qız evindədir? Hər şey qız evindədir, elə biz buradan çıxacaq. Əla. Bizi gözləyirlər burada. Bütün kənd demək olar ki, buradadır. Aa, gəlin bəy, bax, elə qarşılayır, oynayır. Bu da bir fərqli adətdir, çünki belə bir adətdə az-az rast gəlir. Düşəndə qız evindən. Qız toyunu oldu. Adətdə var bəyin. İndi düşəcək. İndi o nəmər verir. İndi bəs bəy kimi gözləyir düşmək üçün?
İnan, gele gelecek yengeli yaptı bile. Özü durup gelecek. Ha, gelecek. Belki kimse gözlüyor. Yok yok yok, yengesine gelecek, özü yengesine. Ha, onda biz içeri geçeceğiz. Gelin. Yaşı öğretir, şanlına koşa kalır. Oğullu kızı olan tam anam, getirin yerde şen olsun. Deyirəm, nənən təki beş oğullu bir kızdır. Sizin kimi yani? He. He. Allah korusun, inşallah. Nə məsləhətdir, o da olsun. Sən 7 yaşına keçmişəm, məni kimi yaş yaşasın. Maşallah, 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 maşallah. İndi neyniyək? Apar oğlu, bir apar oğullu kız dostum. Necə aparaq, adətlərinizi eləyirsiniz mi? Eləyirim, niyə eləmirəm? Yəni sizdə necə idi, belinizə ilint bağlamışlar, kırmızı? Tamam, kızım, bəl. Belə bağlamışlar. Deyəcək sənə belə bir yaxşı mal verəcəm, nə? Üzük taxacam belə, biz də elə. Siz də elə. Hə, qızımlı. Sırğalarınız da qəşəkdir, hə? Tamam, kızım, vallaha. Niyə bəyək səni mən görməmişəm? Hə, bəyək haradaydın? Mən öldürdüm. Ev yoxdur, indi də gecdir. Hə, alacaq. Həyatı belə parça, ağ parça kimi tərtəmiz olsun, saf olsun. İndi hərə bir söz deyir, hə, kəsin. Adətən görmüşük ki, gəlinin qardaşı varsa, qardaşı əlini bağlayır. Bir əlini, o bir əlini də bəyin qardaşı bağlayır. Sizdə isə analar bağlayır. Qızın analar, qızın anası bağlayır. Hər iki əlini, yoxsa bir əlini? İki əlini. İkisinə də pul qoyursunuz ki, sənin bərəkətin ruzun. Evin ruzunu o ev aparsın, yoxsa necə? Yox, özünün ruzusu olsun. İnşallah. Ay, qapısın içinə də pul qoyurlar ki, ayağı düşərli olsun, ruzu bərəkətli olsun. Ətir də vururlar ki, hamı belə gözəl, həyatı belə gözəl ətirli keçsin. Thank you.
eləmək ən asandır. Toyda qonaqları razı olmaq isə ən çətindir. Sən Şadlıq sarayına gedə-gedə o qədər yolu kəsib səndən nələr istəyəcəklər. İlk olaraq mənim dostlarsınız. Yox, gəlin dostum, qardaşın dostum. Gəlin qardaşın dostlar, qız evi. Bu sənindir. Bu da sənindir. Zavoka, yox, maşın atıram. Olmaz. Sizin maşınınızı tərcə et, babam. Allah xeyir. Adəti var ki, gəlini otuzdurmaq istəyirlər. Gəlin deyir, oturmuram. Deyir, oturmuram. Deyir, qaynana gəlsin, qaynata gəlsin, nəmərimi versinlər. Var o adətdə. Gəlin yanma, yanma gəlin. Gəlin deyir, oturmuram. Deyir, oturmuram. Niyə oturmur? Adət var, elə nə var, deyir, evə gəlmişəm. İbəyə nə istəyir, qurban deyəcəm. Əhd eləyin, nə bilim, nəsə söz verin. Sizdə var mı? Mən maşın alacağım, demişəm. Praval maşın alacağım. Pravanı özü almalıdır. Hə, oxumalıdır, oxusun, hə, oxusun. Maşındır siz. Hə, inşallah, yaxşıdır bu. Ooo, görcə razılaşdı. Qız uşağı yox idi, bir dənə qız uşağı yox. Yox, tam ki, restoranda da burada yox. Götür uşağı. Evdəki adətlər qutardı, bitdi. Növbəti mərhələ isə qonaqlarla bir yerdə əylənmək, yemək və başqa nə adətlər olacaq, elə onu yerində görəcəyik. Getdik biz. Bu dünyanın, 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 b
sevsin. Seni Növbəti həftə, gələn həftə ənənə boğçasında daha fərqli adət ənənələri görəcəyik.